Ürekte beslenen amalımız ikbal-i milletti. Yegane nöqteyi mətlub istiqlal-i milletti. Əlimərdan bəy Topçubaşov 1865-ci ildə anadan olub. 1888-ci ildə Peterburq İmperator Universitetinin hüquq fakültəsini bitirib. Uzun illər Bakı Şəhər Dumasının üzvü olub. 1902-1905-ci illərdə Bakı Şəhər Dumasının ilk müsəlman sədri kimi fəaliyyət göstərib. Bir müddət rus dilli Kaspi qəzetinə redaktorluq edib. Rusiyanın birinci dövlət dumasının deputatı və Dumada müsəlman fraksiyasının sədri olub. Azərbaycan müstəqillik qazanandan dərhal sonra nazir statusunda səfir kimi Türkiyəyə göndərilib. Həmin il dekabrın 7-sində parlamentin sədri seçilib. 1918-ci ilin dekabrında Paris Sülh Konferansında Azərbaycan nümayəndə heyətinin sədri təyin olunub. Azərbaycanda bolşevik hakimiyyəti qurulandan sonra Bakıya qayıtmayıb. Ömrünün sonuna qədər Parisdə Azərbaycanın dövlət müstəqilliyinin bərpası uğrunda mübarizə aparıb.